Sen ona göre benim anamsan ki, ben asker doğmasam. Sen dünyaya daş getirmedin ana. Daşları daş üstə qoyub qala tikib səngər eləyən, o səngərdən səni qoruyan oğul böyütdün. Mən sənə də, səngərə də, vətənə də bir zəfər borçluyam. Eğer bu mektubu okuyursansa, deməli vətən üçün böyütdüyün oğlan canını bu torpaqlar uğrunda tapşırdı ana. Ama ne badə ağlayasın. Gözün aydın olsun. Oğlum en uca mərtəbəyə, şəhidlik zirvəsinə ucaldı ana. Başını dik tut ana. De ki, vətən sağ olsun. Vətən sağ olsun.